Masallıda piyadanın ölümü ilə nəticələnən yol qəza hadisəsi baş verib. Qəza rayonun Ərkivan qəsəbəsində qeydə alınıb. Samir Nurəliyevin idarə etdiyi Vaz 2107 markalı avtomobil yolu keçmək istəyən 84 yaşlı Nurəddin Bağırovu vurub. Dərhal sürücü xəsarət alanı Masallı rayon mərkəzi xəstəxanasına çatdırıb. Xəstə reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərin göstərdiyi təxirə salınmaz tədbirə baxmayaraq Nurəddin Bağırovun həyatını xilas etmək mümkün olmayıb. 84 yaşlı kişi xəstəxanada dünyasını dəyişib. Onun meyti müayinə olunmaq üçün məhkəmə tibbi ekspert ve patoloji anatomiya birliğinin Masallı rayon şöbəsinə təhvil verilib. Faktla bağlı Masallı rayon polis şöbəsində araşdırma davam edir. İlqar Mustafayev, Elgiz Abdurrahmanlı, Dünya TV.